Yaşat Fonduna yalnız Azərbaycandan deyil, dünyanın bütün ölkələrindən yaşayan soydaşlarımız tərəfindən dəstək olmalıdır. Bunu Real Azərbaycan-Danimarka Dostluq Cəmiyyətinin həmsədri Məsud Aşına dedi. Bildirdi ki, xarici ölkələrdə yaşayan soydaşlarımız və diaspora nümayəndələrimiz tərəfindən artıq Yaşat Fonduna iyanələr etmək üçün müxtəlif proqramlar hazırlanır. Diasporalar, demək olar ki, Azərbaycanlılar ki, xaricdə yaşayırlar, onlar hamısı bu prosesə deməli qarışmalıdırlar. Müxtəlif deməli proqramlar var. Məsələn, diaspora bir konsept quraraq, yaxud da məsəl üçün sərgi quraraq. Məsəl üçün o sərgidən ki, gəlir ki var, məsəl üçün yaxud da o konsertdən gəlir var. O həmin o pulları məsəl üçün Yaşat fonduna keçirmək məsələsi çox aktual olacaq. Mən bunu bilirəm və hal-hazırda diaspora arasında bu məsələlər deməli müzakirə olunur və danışırlar. Diaspora tərəfindən məsəl üçün həkimlərimiz var, müxtəlif ölkələrdə işləyirlər və onların tərəfindən də nə yardım var? Məsəl üçün onlayn kurslar və məsəl üçün bizim deməli kolleqalarımız ki var, həkimlərimiz ki var Azərbaycanda işləyirlər. Biz öz təcrübəmizi də yəni diaspora tərəfindən onlarla bölüşə bilərik. Çünki bəzi məsələlər var, hansı ki xüsusən deməli müharibəyə aid məsələlər var. Məsəl üçün insanların psixoloji problemləri var müharibədən sonra və bu konuda da diasporanın rolu ola bilər bizim həkimlərimizin tərəfindən. Yəni müxtəlif proqramlar var. Diasporaların deməli təşkilatlarında çox intensiv müzakirələr gedir ki, konkret nə formada necə kömək eləmək Azərbaycana. Çünki müharibə zamanı məqsəd bir idi. Yəni bu informasyon savaşı idi. Biz bunu həll elədik, özdə çox qələbə də çəkdik. Mən necə deyim ki, çox belə gözəl keçdi bizim tərəfimizdən. Amma indi bu müharibədən sonra başqa problemlər var və diasporanın rolu böyükdür və bunu gərək biz açıq danışaq və bir neçə dənə sizə belə bir təkliflər də gəlib. İndi mənə məsəl üçün mesaj gəlib ki, məndən xahiş ediblər ki, mən çıxış edeyim Amerikanın deməli həkimlər diaspora olan həkimlərin assosiasiyasının görüşü olacaq və bu orada və bəzi bu konuları mən aydınlaşdıracağım onlardan və onların tərəfindən Azərbaycana, xüsusən Yaşat fonduna nə yardım eləyə biləcəyini onlardan hamısını bunlardan danışıb və sonra ictimaiyyətə biz xəbər verəcəyik diasporanın adından. Dünyanın müxtəlif ölkələrində yaşayan iş adamları da Yaşat Fondunun yaradılmasının önəmini qeyd edərək, fonda iyanələrin edilməsi üçün müxtəlif addımların atılmasının vacibliyini vurguladılar. Bizim vəzifəmiz hər Azərini ki, eşikdə yaşır və qeyrətini, imkanını qoysun ki, bu fonda kömək eləsinlər. Çünki bu çox müqəddəs bir işdir. Bu Allah'a xatir bir işdir və biz müsəlmanıq və İslamda da yazıb ki, hər şikəslərinə hər kəsin birinci vəzifəsidir ki, yardım və kömək eləsin. Qeyd edək ki, Prezident İlham Əliyevin 8 dekabrda imzaladığı fərmana əsasən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinə təminatına dəstək məqsədi ilə Yaşat Fondu yaradılıb.